Başa çatan 2018-ci il bir çox əlamətdar hadisələrlə yadda qaldı. Ölkəmiz mühüm siyasi tədbirlərə ev sahibliyi etdi və siyasi danışıqların aparıldığı məkana çevrildi. 2018-ci ildə ölkədə baş tutan ən mühüm hadisə prezident seçkiləri oldu. Yeni Azərbaycan Partiyasının namizədi İlham Əliyev səs çoxluğu ilə növbəti dəfə prezident seçildi. Bundan sonra media ölkə başçısının yeni hökumətin tərkibindəki dəyişiklikləri, bəzi qurumların ləğv edilməsi və yeni dövlət orqanlarının yaradılması haqqında qərarlarını izlədi. Yeni hökumətin tərkibi müəyyənləşərkən, əsas hadisə baş nazir Artur Rasizadənin vəzifədən azad edilməsi, yerinə Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Novruz Məmmədovun təyinatı oldu. Siyasət sahəsi. İl ərzində ölkəmizə çox sayda rəsmi qonaqlar gəldi. Prezident İlham Əliyev xaricə vacib səfərlər etdi. Dünyanın 4-cü Avropa qitəsinin ən güclü ölkələrindən biri olan Almaniyanın kansleri Merkelin Azərbaycana səfəri yalnız siyasi deyil, həmçinin iqtisadi baxımından da diqqəti cəlb etdi. Əvvəla Almaniya Avropa Birliyində, o cümlədən Avrozonada aparıcı dövlət hesab olunur. Təxminən yarım milyard dollarlıq sərmayə qoyuluşu ilə Almaniya şirkətləri son illər Azərbaycan iqtisadiyyatında aktivdirlər. Amerika Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri John Bolton Azərbaycana səfəri enerji təhlükəsizlik, terrorizmə qarşı mübarizə və digər sahələrdə iki tərəfli əməkdaşlıq üçün yeni imkanlar açdı. Sentyabrın 15-də Azərbaycan və Türkiyə hərbçilərinin iştirakı ilə Bakı şəhərinin Daşnak Bolşevik işğalından azad edilməsinin 100 illiyinə həsr olunan parad keçirilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan mərasimdə iştirak etmək üçün Azərbaycanda səfərdə olub. İki qardaş dövlətin liderləri dünyaya birlik bərabərlik mesajı verib. Zireyli sərhəd xidmətinin xüsusi təyinatlı terörizmə keçirlər. Rusiya Prezidenti Vladimir Putin Azərbaycanda səfərdə olub. Səfər Prezidenti İlham Əliyevin Rusiyalı həmkarı ilə sentyabrın 1-də Soçidə keçirdiyi iki tərəfli görüş zamanı etdiyi dəvət əsasında baş tutdu. Azərbaycan və Rusiya prezidentləri arasında görüşlərinin intensiv xarakter daşıması həm də iki ölkənin münasibətinin yüksək səviyyədə olduğunun göstəricisidir. Bakı-Moskva iqtisadi ticarət əlaqələri də bunu təsdiqləyir. Heydər Əliyev mərkəzində 9-cu Azərbaycan-Rusiya regionlararası forumun rəsmi açılışı olub. Azərbaycan prezidenti İlham Əliyev və Rusiya prezidenti Vladimir Putin mərasimə qatılıb və çıxış ediblər. İlin sonuncu ayında, dekabrında Prezident İlham Əliyev Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin dəvəti ilə MDB dövlət başçılarının qeyri-rəsmi zirvə görüşündə iştirak etmək üçün Rusiyaya işgüzar səfər edib. Ölkə başçısının Belarus və Türkiyənin rəsmi səfəri münasibətlərinin yeni mərhələyə daxil olmasına səbəb oldu. Belarusun silah alınması, Belarusun Azərbaycana verdiyi Polonez sistemləri Ermənistanın İskəndər təhdidinə verilmiş adekvat cavabı oldu. Xəzəryanın məsələlərlə bağlı konvensiyanın bağlanmasından sonra münasibətlər daha da yaxınlaşdı. Türkmənistan Azərbaycanın iri miqyaslı layihələrindən istifadə etməyə hazır olduğunu dedi. Türkmənistanın da cənub qaz dəhlizinə qoşulacağına dair fikirlər yarandı. Baş verənlər isə Azərbaycan-Türkmənistan münasibətlərinin daha da yaxşılaşacağını ümidlər artırdı. Qırğız Respublikasının Çolpan Ata şəhərində Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının 6-cı zirvə görüşü keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev zirvə görüşündə iştirak edib. İlin mühüm hadisələrindən biri də 5 Xəzər sahili ölkə olan Azərbaycan, İran, Qazaxıstan, Rusiya, Türkmənistan arasında avqustun 12-sində Qazaxıstanın Aktau şəhərində keçirilən zirvə görüşü zamanı Xəzərin hüquqi statusuna dair konvensiyanın imzalanması oldu. Xəzəryanı beşliyin liderləri tərəfindən imzalanan Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya dövlətlərarası əməkdaşlıq üçün yeni müstəsna imkanlar açdı. Bu il Azərbaycan hərbi gücünü nümayiş etdirdi. Bugün güclənən Azərbaycan ordusu Dağlıq Qarabağ probleminin həlli üçün birinci amildir. Hesab edilən Zireyli sərhəd xidmətinin xüsusi təyinatlı terörizmə keçirlər. Yaşasın az əbədi qardaş Türkiyənin
2018-ci ildə Qarabağ ətrafında maraqlı hadisələr yaşandı. Ermənistanda 20 ildən sonra Qarabağ klanı hakimiyyətdən uzaqlaşdırıldı. Rəsmi Moskva məsələyə mərhələli yanaşmanın vacibliyini vurguladı. Böyük qayıdışın davamı olaraq işğaldan azad edilən Cocuq Mərcanlıya ikinci köç baş tutdu. Naxçıvanda 11 min hektara yaxın ərazi və Şərrün Günüt kəndi işğaldan azad edildi. Bu il Müdafiə Nazirliyinin geniş miqyaslı təlimləri ilə də yadda qaldı. Təlimlərə 10 minlərlə hərbçi və minlərlə hərbi texnika cəlb edildi. Avropa Birliyi və NATO növbəti dəfə münaqişələrini ərazi bütövlüyü çərçivəsində həllinə dair bəyanatlar səsləndirdi. Bu, həm də Azərbaycanın ərazi bütövlüyünə bir dəstək oldu. NATO və Rusiya generalları görüş yeri kimi Bakını seçdi. Bu ilin sentyabr ayında Azərbaycanın 3-cü peyki olan Azerspace 2 telekommunikasiya peyki orbita buraxıldı. Beləliklə, 2018-ci ili uğurlu il kimi yola saldıq. 2019-cu ildən də gözləntilərimiz böyükdür. Bu ilin Qarabağ düğününün açılacağı il kimi tarixə düşəcəyinə inamımız, ümidimiz böyükdür.